Dostlar, bu mənim kiçik oğlumdur. 4 oğlum var. Onun nəzərə alım ki, 4 oğlum var, böyük oğlum əskərlikdədir. Nə vaxta kimi mən uşağıma istədiyin şeyi alıb yedirdə bilməyəcəm. Baxın, kartofdur, makarondur, belə şeylər yedirdirəm. Bu sabahlar necə gedib vətəni qoruyacaq? Bu uşaqı gedəcək əsgər olacaq, Azərbaycanın əsgəri olacaq ən azından. Sabahlar gəlib qapımı döyəcəksiniz. Mən düstədi e, yeməyi, qidanı alıb verə bilmirəmsə, meyvə meyvəsini alıb verə bilmirəmsə, həftədə demirəm 10 gündən heç olmasa bir mən buna ət alıb verə bilmirəmsə, bu necə əsgər olacaq? Mən utanıram belə video seçib paylaşmağa. Utanıram, vallahi billahi tanıram. Amma fakt riallıq budur. Azərbaycan talan olunur, Azərbaycandan pullar oğurlanır, amma mənim uşağım Başqalarının uşaqları kimi o pulları oğurlayan adamların uşaqları kimi Azərbaycanda onu da qeyd edeyim ki, 10 nəfərdən 9-u bax mənim vəziyyətimdədir. 10 nəfərdən 9-u bax bu gündədir. O qalan 1% da, o qalan 1% da keyf eləyir, talan eləyir bizi. Bizim şotumuzda dincəlir, keyf eləyir. Biz isə öz istədiyimiz şeyləri uşaqlarımızı ala bilmirik baxın bax bu reallıqdır bu reallıqdır mən uşaqlarımın yanında utanıram mən 250 300 manat pulum olur qazanıram fəhləlik edirəm şofirliyirəm amma balalarım istədiyi şeyi alıp alıb yedirdə bilmirəm